Salam, hər vaxtınız xeyirli olsun. Değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Bugün pişirdiğim böreği, yani börek de demək olar, piraşki de demək olar, soba piraşkisi. Çünkü xəmirindən soba piraşkisi de hazırlamaq olur. İçi də kartofludur. Yani bu resepti sizinlə paylaşmaq istəyirəm. Keçirəm hazırlama qaydasına. Əvvəlcə apara düzəltdim. Qaba əlavə elədim, onun üzerine əlavə elədim aparanı, sonra yumurta, duru yağ, duz və isti su əlavə edib xəmir yoğurdum. Su çox qaynar olmalıdır, ilıqdan biraz isti olmalıdır və bir də ki suyu az əlavə eləmək lazımdır. Yəni aparana qədər su nə qədər gedirsə, xəmirin də kıvamı videoda görünür. Belə bir yumşaq xəmir yoğurdum. Salafanın üzerine çekip əvvəlcə xəmirin üstüne duru yağla yağladım. Salafana süfrəyə büküb koydum ki xəmir gəlsin, yəni qıcqırsın. Sonra kartofları soymuşam, yumuşam, doğradım. Su əlavə edib koydum, qaynadı. Kartof qaynayandan sonra suyunu süzdüm. Kartofun üzerine sarı kök, istiot, qara istiot, bir də tuz əlavə elədim. Bir də ki kərə yağ. Kərə yağı da əlavə edib kartofu yaxşı-yaxşı əzdim, püre halına gətirdim və qaba əlavə edib qoydum kənara. Xəmirimiz gəldi. Baxın, qəşəng xəmir alındı. Xəmiri əlavə elədim dəzgahın üzərinə, stolun üstünə və böldüm 5 hissəyə. 5 dənə kündə tuttum və qoydum kündələr də özünə gəlsin ki, bir 20 dəqiqə gözlədim ki, kündəni yaxşı yaymaq olsun. Kündənin birini götürüb yaydım. Hardasa yarım santimetr qalinliyində yaydım. Çalışıram ki, xəmiri dörtkünc formasını verim xəmirə. Çünki rulet şəklində biz buracağıq bu xəmiri. Sonra hazır elədiyim püreni də əlavə elədim xəmirin üstünə və yayıram xəmirin hər tərəfinə. Ondan sonra deməli rulet şəklində bururam yaydığım bu kartoflu xəmiri. Əziz izləyicilərim, ərzaqların miqdarı videonun alt bölməsində inşallah yazacağım. Burandan sonra xəmiri qıraqlarını bu cürünə bərkidirəm ki, açılmasın. Sonra doğradım. Doğrama hissəsi videoya düşməyib. İnşallah ikinci kündəni doğrayanda çəkib sizə göstərirəm. Deməli, doğradığım kündələri bu cürünə əlimlə düzəldib, sobanın listinə yağlı kağız qoyub, yağlı kağızın üstünə qoydum və əlimlə biraz belə yayıram. Yastılayıram. Sonra salafan üzünə qoyuram ki, üzü qaysaqlanmasın və yenə bir 20 dəqiqə, yarım saat gözlədirəm ki, kündələr yenə köpsün. Bu arada o biri kündələri də bu cürünə hazır eləyib, doğrayıb, yəni qoyuram qırağı ki, ardıcıl pişirənə qədər, yəni kündələr, bu doğradığım piraşkilər özünü tutsun. Yastılamayı da rahat olsun, həm də pişəndə köpsün. Listəki piraşkilər, xəmirlər köpdü. İndi üzünə yumurta çəkirəm və qara çörək otu səpirəm və qoyuram sobada bişməyə. 180-200 dərəcədə, hardasa yarım saat 40 dəqiqə. Yəni hər kəsənin öz sobasına uyğun pişiririk qızarana qədər. Piraşkilər hazırdır. Çox dadlı alınıb, əziz izləyicilərim. Mən bu, yəni piraşki də demək olar, börək də demək olar. Bu təamı pay apardım. Apardığım yerdə də çox bəyəndilər. İnşallah siz də bişirin. Güman edirəm ki, bişirib bəyənərsiniz və bəyənib abunə olub like atmağı unutmazsınız. Sağ olun, sağlıqla qalın.